Salam hörmətli izləyicilər, hər vaxtınız xeyir olsun. Biləcəri qəsəbəsində Dəmiryol Poliklinikasına yaxın 2 mərtəbə 4 otaqdan ibarət şəxsi tikili həyət evi çıxıb satışa. Gördüyünüz bu həyət evidir. Evin fasadı hasarlar qavançıq daşlarla düzlənib. Həyətinə baxaq. Ehtiyat sükanına qoyulub. Bura dəhlizidir. Dəhliz, mətbəx, sanitar qovşaq istipoldur. Bura mətbəxidir. Mebellər də yığılıb. Qonaq otağına baxaq. İri qonaq otağı var. Birinci mərtəbənin sanitar qovşağıdır. Evin ilkin qiyməti təyin olunub 154 min manat. Real alıcı olsa qiymətdə endirim olacaq. Maraqlanmaq istəyənlər videonun aşağı hissəsində qeyd olunan nömrə ilə əlaqə saxlasın. Əgər sizin də satışda marağınız varsa, bizə müraciət edin. Qısa zamanda satışına kömək edək. İkinci mərtəbənin dəhlizidir. İkinci mərtəbədə 3 yataq otağı var. Buradan balkona qapı qoyulub. Balkona çıxışıdır. İkinci mərtəbənin sanitar qovşağı. Duş kabini üçün də yer ayrılıb. Yaxınlıqda orta məktəb, uşaq bağçası, ticarət obyektləri yerləşir. Bura ikinci yataq otağı. Bura isə üçüncü yataq otağı. Bu yataq otağında bəzi əşyalar olduğu üçün qapı bağlıdır. Üzr sayın baxa bilmədik. 202 92 nömrəli marşrutlara çox yaxındır. Kanalımıza abunə olmağı unutmayın. Sağ olun, bu qədər.